Değerli izleyicilerimiz, her vaxtınız xeyir olsun. Bugün sizler için, sizleri düşünerek çok güzel, əla bir həyat evini təqdim edəcəm. Değerli izleyicilerimiz, qeyd etmək istəyirəm ki, ev Masazır qəsəbəsində, Yoncalıq ərazisində, yeni məktəbin küçəsindədir. Çok güzel bir ünvandadır. Gördüyünüz kimi evin bu formada həyat sahəsi var. Həyatına bir maşın tam sərbəst şəkildə daxil ola bilir. Həyətində su trapı, su krantı, kombi yeri, evin altında zirzəmsi, yəni bir sıra həyət evi üçün bütün şərtlər bu evdə var. Gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var. Xudmani, səliqəli, əla bir həyət evidir. Evin bu formada alt hissəsi də zirzəmsidir. Evin otaqlarının sahəsi də genişdir, təmiri də yaxşı olunub. Və daha çox vaxt itirmədən evlə sizi daha yaxından tanış edəcəm. Bildirmək istəyirəm ki, dəyərli izləyicilərimiz, gördüyünüz bu gözəl ev çox ucuz bir qiymətə satışa çıxarılıb. İlk növbədə evin qonaq otağı sizə göstərəcəm. Bax, bu formada səliqəli, geniş bir qonaq otağı var. Nəzərdə çatdırmaq istəyirəm ki, dəyərli izləyicilərimiz, evin yerləşdiyi ünvan yeni orta məktəblə çox yaxın bir məsafədədir. Bütün kommunallar mövcuddur, qaz, su, işıq, mərkəzi kanalizasiya sistemi, internet xətləri, bax, otaqların hamısında kombi xətləri çəkilib, otaqlarda müxtəlif yerlərdə elektrik qovşaqları qurulub, laminatı səliqəli şəkildə vurulub. Ümumilikdə 3 otaqdan ibarətdir. Və yenə də növbəti olaraq sizə evin mətbəxini göstərirəm. Baxın, bu formada belə bir mətbəxi var dəyərli izləyicilərimiz. Burada birinci otağıdır. Bax, bu formada yataq otağıdır. Gördüyünüz kimi evin qiyməti 46.500 manata təklif olunur. Yalancılarla qiymətdə razılaşmaq olunacaq. Baxın, burada növbəti yataq otağıdır dəyərli izləyicilərimiz. Və bildirmək istəyirəm ki, ev yeni orta məktəbə çox yaxın bir məsafədədir. Bir daha da təkrar qeyd edirəm ki, evin qiyməti 46.500 manata təklif olunur. Xudmani gözəl, səliqəli, əla həyət evidir. Və bunu da bildirim ki, dəyərli izləyicilərimiz, videonu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. İzlədiyiniz üçün təşəkkürlər.